Salam uşaqlar, bugünkü dərsimizdə cəhv rəqsi keçəcəyik. Cəhv rəqsin kik hərəkətlərini keçəcəyik. Diqqətli olun, qaflanın nəsi sizə göstərəcəklər bu hərəkətləri. Buyurun uşaqlar, kik hərəkəti. Və, bir və iki və üç və dörd. Dayanırıq, bir də göstərək bu hərəkəti. Və, bir və iki və üç və 4. Fikir verin ki, bu hərəkətdə biraz da tullanma da olur. Uşaqlar, göstərək. İ, 1 və 2 və 3 və 4. Bir də və. 1 və 2 və 3 və 4. Bu hərəkətdən sonra dönmələr gələcək. Uşaqlar, biraz keçək o tərəfə. Fırlanmada bir-birimizə mani olmayaq. Bir də kik eləyək və kik hərəkəti. 1 və 2 və 3 və 4. 2 dənə dönmə. 5, 6, 7 və dalğa qız eləyir. Oğlan da eləyə bilər, amma eləməyə də bilər. Bir də göstərək uşaqlar. Biraz keçin, zəhmət olmasa. Çox sağ olun. Və 1 və 2 və 3 və 4 dönmələr. 3 4 dalğa. Əla uşaqlar. Bax indi bu hərəkətdən sonra əsas hərəkət gəlir və mən istəyirəm bu əsas hərəkəti siz çox diqqətlə baxasınız. Başlayaq. 1 2 3 və 4. 3 və 4. Dayandı. Bu hərəkətləri ayağını qoya bilərsən qaflan yerə. Bu hərəkətləri biz keçən dərslərdə keçmişik sizlə uşaqlar. Bugün bunlar təkrar gedir. Bir də diqqətli olun. Və 1 və 2 və 3 və 4. 3 və 4. Çox sağ olun uşaqlar. Təzədən kik hərəkətdən başlayaq və əsas hərəkət olanda biz dönəcəyik. Yadınızdadır uşaqlar. Çox sağ olun. Gəlin göstərək. Kik və 1 və 2 və 3 və 4 fırlanırıq. 5, 6, dalğa, 7, 8. Əsas hərəkət və biz dönürük. Və 1 və 2 və 3 və 4. 3 və 4. Bir də bu dönməni göstərin uşaqlar. Əsas hərəkətdən başlayın, zəhmət olmasa. Və 1 və 2 və 3 və 4. 3 və dayan. Əla uşaqlar. İndi isə əsas hərəkəti gəlin uşaqlara bu vəziyyətdə göstərək. Orada kik hərəkəti də gələcək. Və 1 2 kik 3 və dayanırıq 4. 3 və dayanırıq 4. Bir də göstərin uşaqlar. Və 1 2 3 dayanırıq 4. 3 dayanırıq 4. İndi isə uşaqlar, bu elementləri biz birləşdirəcəyik. Musiqi ilə asta şəkildə. Gəlin buna baxaq. Bir, rəs, üç və dörd. Bir, altı, dalğa, dayandı. Əsas. Hərəkət edirik və dönürük. Davam edirik. Kip. Bir, iki, bir, iki. Zəhmət olmasa bir də göstərin. Bir, iki, üç, dörd, beş, altı, dalğa. Əsas hərəkət. Kik hərəkəti. Çox sağ olun uşaqlar. İndi isə uşaqlar, biraz mürəkkəb hərəkət gələcək. Diqqətli olun. Mən bilirəm sizdə hər şey aldanacaq. Nastya və Qaflan, göstərim. Biz bu vəziyyətdə qaldıq kik hərəkətindən sonra. Başlayaq. 1 2
Oğlanda əsas hərəkətdir. 3, qız isə dönür 4. 3 və dayanırıq 4. Bu American spin adlanır. Bir də eləyək bu hərəkəti. 1, 2, 3, qız dönür 4. 3 və dayanırıq 4. Bir də zəhmət olmasa bu hərəkəti göstərək, amma bu şəkildə. Aha, göstərin görüm uşaqlar. Və 1, 2, 3, qız dönür 3, dayanırıq və keçirik. Bir də 1, 2, 3, dönürük 4 və dayanırıq 4. American spin adlanan hərəkəti biz 2 dəfə eləyirik. Zəhmət olmasa qalaq belə və davamını eləyək. American spin 2 dəfə, bir də 1, 2, 3 fırlanırıq, 4. 3 fırlanırıq, dayanırıq. Və 1, 2, 3 fırlanırıq və dayanırıq. Bu hərəkətdən sonra qız keçəcək oğlanın sol tərəfinə. Və 1, 2, 3 qız keçdi, 4. 3 dayandı, 4. Bir də ilin zəhmət olmasa bu hərəkəti. Oğlanda həmişə əsas hərəkət qalır və 1 və 2, 3 və qız döndü, sol tərəfinə keçdi oğlanın, 3 və 4. Bundan sonra gələcək o bir hərəkət, bu hərəkət stop and go deyirlər, amma biz deyirik get və dayan. Amma biz bunu düz şəkildə göstərəcəyik sizə hazan da olmaq üçün. Başladıq, 1, 2, 3 və 4, 5 dayanırıq, 6 və 7 və 8, 1, 2, 3 dayanırıq, 4, 5 bir-birimizə baxırıq, 6 və 7 və 8. Buradan sonra gəlir əsas hərəkət və dönmə, 1, 2, qız dönür 3, oğlanda əsas hərəkət 4, sonra isə kik tullanması 5, 6 və otururuq 7, 8 və hamısını təzdən başlayırıq. İndi qız keçir oğlanın sol tərəfinə. İndi isə uşaqlar, gəlin bu bütün elementləri birləşdirək və asla şəkildə göstərək musiqi ilə. Və 1, 2, 3, dayanırıq, 4.
Qaplan sizin için bu elementleri tez-tez musiqiyle ifa edəcəklər. Mən isə sizinlə sağollaşıram. Sağ olun uşaqlar.